Təhsil Nazirinin qarşısında biz kiç kitab keçirdik və Təhsil Nazirinin Cəlilabad rayon Göytəpə şəhər Qudar Mürsalov adına bir sayılı tam orta məktəbin direktoru Xocalı köçülü olmuş Ələkbər Özarı Zakiroğlu məktəbdə qanunsuzluqları... Siz özünüzü təqdim edin. Hüseynov Murad Əlioğlu, Cəlilabad rayon Göytəpə şəhərindən. Mən özüm təhsil işçisiyəm. Hal-hazırda bura bizim yığışmaqdan məqsədimiz Cəlilabad rayon təhsil şöbəsinin Göytəpə şəhər Qudar Mürsalov adına bir sayı tam orta məktəbində baş vermiş qanunsuzluqlar, nöqsanlar, özbaşınalıqlar. Bunlardan biri də 2018-2019-cu il tədris ilində məktəbin direktoru Ələkbər Zahir Zakiroğlu. Mən həmin məktəbdə fiziki tərbiyə müəllimi işləyirəm. Mənimlə bərabər 11 A sinifində 9 müəllim, ümumilikdə 10 müəllim işləyir. Müəllimlərin hüququnu pozmuş, müəllimlər məzuniyyətə getdiyi bir müddətdə məktəb direktoru göstərişi ilə tanımadığımız, il boyu dərs demədiyimiz, şagirdin adı Əliyev Suri Ziyafətoğlu adı jurnalda yazılmış, ona yüksək KSG, kiçik summativ qiymətləndirmə 95, böyük summativ qiymətləndirmə 5, illik 5, bir şəxsin imzası ilə yazdırmışdı. Bununla bağlı təhsil nazirinə artıq 4 aydır, zəhmət olmaz tutumunu, məktublar yazılıb, şikayətlər olunub. Təhsil Nazirinin Daxili Nəzarət Şöbəsi bu məsələni ört-basdır etməyə çalışmışdı. Yəni, burada göstərim ki, mən Təhsil Nazirinə yazdığım məktubları Cəlilabad rayonundan uzatsaydım, düz Təhsil Nazirinə qədər gəlib çatardı. Təsəffür eləyin, məktubların, göndərilən məktubların çeklərinə baxın. Hələ bu günün biridir. Təhsil Naziri bu məktublara susduğu üçün, mən bir Azərbaycan Respublikasının vətəndaşı, ziyalısı olaraq, Təhsil Nazirinin sözümüzü, haqq sözü çatdırmaqdan ödür. Hətta Su Melerasiya Nazirinə belə şikayət ərizəsi yazmışam ki, Cənab Nazirə çatdırasınız. Amma bugünə qədər Cənab Nazir susdu, saxtakarlığa yol vermiş məktəb rəhbərini, qanunsuzlarını sanki heç nə olmamış kimi kiçik bir töhmətlə ört-basdır etməyə çalışdı. Biz də bu günləri gəlmişik Cənab Nazirin qəbulunda olaq. Ola bilsin ki, bu məsələnin Cənab Nazirin bundan xəbəri yoxdur. Daxili Nəzarət Şöbəsinin əməkdaşları bu cinayət faktlı bir saxtakarlığı ört-basdır etmişdi. İstəyirdi ki, ona çatdıraq. Təəssüf ki, Cənab Nazirə buradan müraciət olun ki, bizi qəbul olunsun. Və onun müavini Məhəbbət Vəliyevə bizi qəbul eləmədi. Yalnız əhliyyət müəllim tərəfindən bizi qəbul olundu. Yəni, əhliyyət müəllimin də bizi qəbul eləməsi bizi kifayət etmir. Çünki bundan da öncə də biz Təhsil Nazirinin ümumi təhsil şöbələri üzrə nümayəndidir, bütün regional üzrə. Ümumi orta təhsil şöbə nümayəndəsidir. Biz ona yenidən sənəd təqdim edirik. O ümid verdi ki, bizə biz bu saxtakarlığı yenidən araşdıracaq. Güya ki, biz üç növbədə məktəb direktorun saxtakarlığı, jurnalların, faktların qoyduğumuz müddətdə sonradakı faktları biz orada göstərmədiyimiz üçün məktəb direktorun yüngül bir cəzi ilə cəzalandırmışlar. Bu günləri qeyd edim ki, həmin məktəbdə, Cəlilabad rayon Göytəpə şəhər məktəbində cinayət faktları baş verir, o cinayət faktları gizlədilir. O qadınlar öz həya abrını eləyir, səslərini çıxarmırlar. Orada, yəni ki, azlıq təşkil edir kişi müəllimlər. Kişi müəllimləri kimisə hədə qorxu ilə qorxuzublar, kimisə nə iləsə ələ alıblarsa, onlar da bir saxtakarlığa göz yumur. Amma saxtakarlığa göz yumanlardan biridir. Nə ilə qorxudur, nə ilə ələ? Mən səzim belə danışaq da, onların qorxudmağı nədir? Dərs saatlarının azalması, dərs saati azala bilər və yaxud da İcazə. Məsələn, bu günlər məktəb direktoruna gedib icazə alırsa, övladım xəstədir, gedim uşağım xəstəxanaya. Məktəb direktoru övladı xəstə olduğu üçün 10 km məsafəyə sənə icazə vermir. Dərhal əmək haqqını atdır. Bu da ailənin... Müəllimləri hədələyir. Bəli, bununla müəllimləri hədələyir. Müəllimlər də artıq onun dediyindən barışır. Uzaq 10 nəfərin icazəsi ilə biz məktub yazmaq istəyirik. Mən coğrafiya müəlliməm, Yubayev Ələkbər oğlu. Yazmaq istəyirdi. Mən onlardan imza yığmaq istəyirdim. Zəng eləyir onun həyat yoldaşına, o da müəllimdir. Zəng eləyir həyat yoldaşına, səni məhkəməyə verəcəm. O ərinə, yoldaşına deyir ki, səni məhkəməyə verəcək, sən niyə imza atırsan bu adı müəllimin məktubuna? Məktubuna niyə imza atırsan? Saxtakar direktoruna vaxta qədər bizim rəhbər olacaq. Yəni, nəzərdə çatdırım ki, biz Azərbaycan ziyalıları, həqiqətən də özünü ziyalı hesab edən şəxs, bu günləri saxtakarlığa yol vermiş məktəb direktorundan işləyə bilməz. Bilməz, bəli. Əgər o məktəbdə saxtakarlıq baş verirsə, biz ona göz yumuruqsa, biz Azərbaycan gələcəyinə hansı örnəkdən danışa bilərik, onlara düzgün istiqamət verə bilərik. Onlar bizim saxtakarlığımızı görürsə, təbii ki, onlar da gələcəkdə bir saxtakar kimi formalaşacaq. Onun üçün buradan Azərbaycan Təhsil Nazirinə səslənirəm. Bizi qəbul et.
Cənab nazir, bizi qəbul edin. Bu saxtakarlığa göz yum. Bu günləri Azərbaycan ziyalısının belə bir saxtakarlığa göz yumulduğu üçün müxalifət yönlü yaradılır. Qarşıda aksiyalar gəlir, başlayır. Biz Azərbaycan müəllimləri olaraq, hal-hazır biz ikimiz, cənab nazir buna son verməyincə, aksiyalara qoşulub, aksiyalar tribunasından, məktəbdə, Cəllabat təhsil şöbəsinin Göytəbir Salih Orta Məktəbində yol vermiş saxtakarlıqları mitinglərin tribunasından cənab prezidentimizə çatdıracaq. Biz bilirik ki, bizim səsimizi eşidən cənab prezidenti bu saxtakarlığa biganə qalmayacaq. Mən Azərbaycan mediasına xahiş edirəm ki, bunu yayımlayın, adiyyəti qurumlara çatdırın. Bax, fikir verin, məktəbdə uşaq yanır, 2018-2019-cu ildə təsadüfdən sobaya neft tökmək əvəzinə benzin tökülür. Sinifdə benzin nə yazır? Sual olunur. Sinifin sobasını yandıran sobası var. Şagird niyə yandı? Və nəticədə şagird yanır. Yandı və halda şagird hüquq mühafizə orqanlarından gizlədilir. Həkimlərdən gizlədilir. Həkimlərdən gizlədilir. Göndərilir. Bunu valideyn deyir mənə. Evə göndərilir ki, səs salma. Bundan əlavə, məktəbdə haqqını deyən müəllimlər min bir təzyiqlərlə susdurulur. Başqa hansı cinayət faktları araşdırılır? Məktəbdə başqa cinayət faktları araşdırılır. Orada maliyyə pozuntuları var. Bu məsələlərlə bağlı polisə yox. Baş prokurorluğa şəxsən mən özüm dəfələrlə. Mən 100-ə yaxın məşğul ünvanlamışam. Hər gün təhsil nazirinin internet e-mailinə hər gün məşğullar ünvanlayıram. Çox təhsil nazirliyi bunu susur. Bunun prokurorluqdan bilir ki, təhsil nazirinin daxili nəzarət şöbəsi var. Bu təhsil aidd olduğu üçün təhsil nazirinin daxili nəzarət şöbəsi araşdırır. Təhsil nazirinin daxili nəzarət şöbəsi bu cinayət faktı nöqsanı ört basdır etdi. Nəticədə adın çəkdiyim məktəb direktoruna sanki heç nə olmamış kimi adi bir töhmət verməklə kifayətdir. Biz bundan razı deyilik. 102 xeyr. Biz baş prokurorluğa rəsmi göndərmişik. Yəni ki, 102-yə xeyr. Yəni, burada əsas məqsəd nədir? Nazirlik sual olunur. Niyə görə bu qədər saxtakarlığa yol vermiş məktəb rəhbərini müdafiə edir? Mənim sualım yarımçıq. Buyur, buyur, buyur. Başqa hansı cinayət faktları və başqa hansı... Bu günlər hal-hazırda. Babad rayon, Göytəpə şəhər, Yüqar Müslümanlı bir saat tam orta məktəbində qarşıda qış gəlir, siniflərin sildilməsi üçün odun tədarikı görülür və 4 maşında odun gəlir. Həmin o məktəbdə artıq bu günləri 1700 yaxın şagird və onların hər birindən 5 manatdan pul yığılır. Bunu kifayət qədər əlimizdə sübut var. Yaxşı sual olunur. Dövlət tərəfindən bu məktəbə sinifləri istidilməkdən ötəri yanacaq verilirsə, bu 1700 şagirddən yığılan 5 manatdan pul nədən ötəri yığılır? Bax, sual çıxır oraya. Keçən tətil sinifində deməli 1700 uşaqdan olmaqla 3 manat 50 qəpikdən pul yığılıb və ya daxili əmrlə test imtahanı keçirir uşaqlar arasında. Bu nə dərəcədə? Təhsil 42-ci maddədə deyir ki, bütün hər bir şəxsin qulsuz təhsil almaq hüququ var. Onda 3600 manatdan çox pul yığılır. Sonra şəhidin adından istifadə edərək, şəhidin ailəsinə biz o pulu verəcəyi adı ilə ikinci dəfə pul yığıblar. Saxtakarlıq deyir, bu nədir? Bizi istəyir, Nəli xanım. Buyurun, mən təqdim edim. Görürsünüz bunu? Bu sual kitabçasıdır. Bax, bu sual kitabçasıdır. Bax, həmin o dediyim. 2018-2019-cu ildə. Fuad müəllimin dediyi kimi, məktəb rəhbərinin göstərişi ilə məktəb üzrə 1700 şagirddən 2 manat 50 qəpikdən. Həmin məktəbdə, mənim övladım gəldi, ağladı ki, dedim, oğlum, bu qanunsuzdur. Ata, sinimiz hamı verir, mən də verim. 2 manat 50 qəpikdən gördüyünüz kimi bu sual kitabçasına pul verdim. Məktəbdə güva sınaq imtahanları keçirilir. Bununla bağlı məktəb rəhbərinə mən öz tənqidi fikirlərimi bildirdim. Dedim bu qanuna muvafiqdir. Dövlət müəssisəsində pul yığıb test keçirmək olmaz. Bunun üçün dövlətimiz kiçik summativ BSG və illik qiymətləndirmə kimi nəzərdə tutmuş imtahanlar var və testlər var. Biz bunu həyata keçirdirik. Məktəb direktoru dedi ki, ged öz işinlə məşğul olun. Bunu mən bilərəm. Bu daxili əmrlə həyata keçirdirəm. Bundan əlavə məktəb direktoru qınağa gəlməsin deyə aprel ayında məktəbimizin şəhidi olmuş Masallı rayon sakini Firdosi Bağırzadənin adı ilə təzədən bu belə bir kitabçalar çıxardı. Güya ki, onun ailəsinə hörmət olunacaq, kömək olunacaq, onun ildönümü. 2 manat 50 qəpikdən
şagirdlərdən pul yığdı. Yenə də mən həmin bir valideyn kimi şəhid adı ilə, çünki mən özüm şəhid qardaşıyam, şəhid adı gəlini hər bir şəxsin borcu ki, ayağa dursun. Düşündüm ki, həqiqətən də onun valideyni ki, sonra fikirləşdim, dövlət bu günlər şəhid ailələrinin maddi təminatı kifayət qədər həyata keçirdi. Bu nə üçün olmalıdır? Şəhidin adından biz valideynlərin cibinə girdi. Üzr istəyirəm, valideynlərin cibinə girdi. Bu puldan nə qədər şəhidin ailəsinə verdi deyə bilmərəm. Amma eşitdiyimə görə aparım yayın qədər il dönümündə verir. Bu yol verilməzdir. Şəhidin adından məktəbdə pul yığmaq hansı əsasa test sınav imtahanı keçir? Hər bir şagirddə 2 manat 50 qəpikdən. Bax bu test jual keçir. Bu nə zaman olubdur? Bu 2018-2019 aprel ayında. Hanım, keçən tədris ilində məhz bu məsələni pul yığmaq kampaniyasının direktorun 2018-ci ilin noyabrın 16-sında ilk məktubu mən ünvanlamışam daxili nəzarətə. Bəli. Ondan sonra ondan çox məktub yazmışam. Heç birinə daxili nəzarət cavab verməyib. Heç birinə cavab verməyib. Bu həqiqətən də hesab edirəm daxili nəzarət şöbəsi bu saxtakarlığı örtbasdır etməyə də maraqlı oldu. Ombudsman və onun nəticəsində də bu günləri saxtakarlığa yol vermiş məktəb rəhbəri xırda bir tənbihlə cəzalanmaqla kifayət. Biz bununla razı deyilik. Biz ona görə Təhsil Nazirinin qarşısında aksiyamızı keçirdirik. Təhsil Nazirliyindən tələb edirik bizi qəbul etsin. Təhsil Nazirliyi bu nöqsanlara soy qoymayana qədər biz hər gün, hər an mübarizəmizi davam etdirəcəyik. Cənab Prezidentimiz də vurğulayır ki, mən o məmurları vəzifə başına ona görə gətirdim. Onlar xalqa xidmət etsin. Xalqa zülüm vermək üçün mən onları göndərməmişəm. Bu günlərdə məktəb rəhbərinin belə bir qanunsuzluqları artıq bizi ölkə rəhbərliyindən narazı salır. Bizdə müxalifət yönlülük yaradır. Biz hesab edirik ki, əgər bu günləri iqtidarın nümayəndəsi bu saxtakarlığa yol verirsə, artıq biz hansı iqtidara güvənimiz ola bilər? Bizim səsimizi cənab prezidentimizə çatdırın. Belə bir cənab prezidentimizin siyasətinə zərbə vurmuş rəhbərləri yerində cəzalandırsın. Buyur. Xanım, bir dənə məsələnin, bu yaxınlarda internetdə bir şey gördüm. Deməli, cənab nazirin əmri ilə bir məktəb direktoru güya məktəbdə pul yığılması bəhanəsi ilə işdən çıxarılıb. Yəni, faktı ilə əlaqədar işdən çıxarılıb. Necə olur? Bir gün ərzində bir direktor işdən çıxarılır pul yığma kampaniyasına görə. Amma biz 3 aydan artıqdır müraciət edirik. 50-dən 60-dan çox məktub yazmışıq. Buna heç kim reaksiya vermir. 10 nəfər müəllimin də haqqı, hüququ tapdanır. 10 nəfər müəllim, həmin müəllim ki, o uşağı sinifdə görməyiblər, qiymət yazmayıblar. Direktor onların əvəzində bu işi görür. Heç kim də buna reaksiya vermir. Nəyə görə? Əsas məqam var ki, ona toxunmaq istəyirəm. Bəli. Məktəb direktorunun nöqsanları mən adiyyəti qurumlara gecə gündüz Fuad müəllim yazdığım üçün bəli. Məktəb direktoru məni susturmaq məqsədi ilə Cəlilabad rayon məhkəməsinə vermişdi. Hal-hazırda işimiz Elxan Əmrəliyev tərəfindədir. Elxan Əmrəliyev ədalətsizliyə yol verir. Məktəb direktorunun qanunsuz sübuta yetirən vəsadətlər təqdim etsəm də məhkəməyə. Məhkəmə məktəb direktoru ilə fikirlərlə razılaşmış, vəsadətlərimi qəbul etməmişdi. Mən buradan Azərbaycan Respublikası Ədliyyə Nazirinə səslənirəm ki, Zaur Ələşbarov ki, məktəb direktorunun bu günləri Təhsil Nazirliyində və eləcə də məhkəmə strukturlarında müdafiə olunmasının arxasında nələr dayanır? Bəli. Xahiş edirəm, bu araşdırılsın. Hesab edirəm ki, bizim bugünkü çıxışlarımız, bugünkü aksiyamız hələlik kifayət edir. Və nazirlik buna öz reaksiyasını verməyə borcludur. Verəcək də ədalətli qiymət verilməlidir. Əgər bu günləri bizim haqlı səsimizə nazirlik səs verməsə, biz gecə gündüz oturaq burada dinz aksiya keçirdəcəyik. Sözümüz bu qədər.